Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Əmzadə və verilişimizin bugünkü qonağı 95 sayılı Tərtər Seçki İdarəsindən deputatlığa təsdiq olunmuş namizəd Vüqar Əliyevdir. Vüqar bəylə həmin gün 9 fevralda 95 sayılı Tərtər Seçki İdarəsində baş verənlər haqqında müzakirə aparacaq. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Vüqar bəy, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm, sağ olun, minnətdarım dəvət üçün. Vüqar bəy, ilk sualım belə deyək, qısa olaraq keçmişə qayıdaq. Seçki günü nə baş verdi, seçki öncəsi nə baş verdi sizin dairədə? Seçki öncəsindən başlasaq, deməli, mən öncə onu deyim ki, 95 sayılı Tərtər Seçki İdarəsində seçki prosesi elan olunandan sonra mən bir 10 gün tərəddüd elədim, namizədliyimi açığı verməklə bağlı. Bu tərəddüdlərim də elə belə deyildi. Tərəddüd də ondan bağlı idi ki, mən Azərbaycanda demokratik seçkinin ümumiyyətlə keçirilməsinə inanmırdım. Çox böyük tərəddüdlərim var idi. Amma bu 10 gün götür-qoy etdikdən sonra son gəldiyim qərar ondan ibarət oldu ki, yenə də seçkinin demokratik keçiriləcəyinə hər hansısa bir romantika filan, yəni hisslərinə qapılmadan, hər hansısa bir sadəl ölçəsinə inanmadan bütün bunlara baxmayaraq seçkiyə qatılmaq lazımdır. Seçkiyə ona görə qatılmaq lazımdır ki, əhalidə bu hakimiyyətin bilərəkdən, deməli, artıq 30 ilə yaxın bir müddətdir bilərəkdən apardıqları bu siyasəti, yəni əhalidə seçkiyə inamın məhv olunması siyasətinin qarşısını almaq lazımdır. Onun da qarşısını almanın yeganə yolu, deməli, namizədlərin, istər siyasi təşkilatların, istərsə də aktiv fəal vətəndaşların, müstəqil namizədlərin seçki prosesinə qatılaraq əhali ilə işləməsidir. Təbliğat təşviqat kampaniyası zamanı, deməli, əhalini bu proseslərə cəlb olunmasının təmin olunmasıdır. Bax, bütün bunları nəzərə alaraq mən bu seçkilərin demokratik keçiriləcəyinə yenə də inamım olmasa belə, bax, sadaladığım bu səbəblərdən bu seçkilərə qatıldım. Onu da xatırladım ki, 10 il öncə, 2010-cu ildə həmən o Tərtər Seçki İdarəsindən, 95 sayılı Tərtər Seçki İdarəsindən mənim namizədliyimi qeydə almamışdılar, qanunsuz olaraq qeydə almamışdılar, o vaxt ümumiyyətlə məni seçkilərə buraxmadılar və onunla bağlı da 2015-ci ildə deməli, Avropa Məhkəməsinin, Avropa İnsan Haqları Məhkəməsinin qərarı oldu və Azərbaycan hökuməti mənə təzminat ödədi. Təzminat ödəmək məcburiyyətində qaldı. Ondan sonra 2015-ci ildə yenidən, bax, həmən parlament seçkilərinə 6 ay qalmış mən şərlənərək həbs olundum. Deməli, vicdan məhbusu həyatı yaşadım. 1-2 ay, 3 gün mən həbsdə oldum. Həmən iş üzrə də Avropa İnsan Haqları Məhkəməsində mənim hal-hazırda iki şikayətim var. Onlardan biri ilə bağlı, o qanun səbsinlə bağlı artıq kommunikasiya prosesi də bitib keçənin iyun ayından və yaxın vaxtlarda, deməli, Avropa İnsan Haqları Məhkəməsinin bununla bağlı qərarı gözlənilir. Yəni, o vaxtı bunlar qanunsuz yollarla mənim seçkidə iştirakimi əngəllədilər. Həbsdə olduğuma görə, dediyim kimi, şərlənərək həbs olunur və vicdan məhbusu həyatı yaşadığıma görə həmən seçkilərdə iştirak edə bilmədim. Və nəhayət bu seçki prosesi elan olmandan sonra, deməli, artıq qərar verdim. Ayın 17-si dekabrda Dairə Seçki Komissiyasına müraciət elədim. Mən müstəqil namizəd kimi, öz təşəbbüsümdən namizədliyimi irəli sürdüm və heç bir siyasi partiyanın da hal-hazırda üzv olmadığıma görə, deməli, namizədliyim özüm tərəfindən irəli sürüldü. Lakin namizədlik qeydə alınandan sonra, deməli, həmi Müsavat Partiyası öz divanının rəsmi qərarı ilə, siyasi qərarla, eyni zamanda Hərəkət Seçki Bloku, seçki qərargahlarının qərarı ilə məni rəsmən 95 sayılı Tərtər Seçki İdarəsindən namizədliyimi dəstəklədilər və ortaya belə bir mənzərə çıxdı ki, hüquqi cəhətdən mən deməli, müstəqil namizəd olsam da, siyasi cəhətdən artıq müxalifətin deməli, dəstəklədiyi Müsavat Partiyasının və Hərəkət Seçki Blokunun deməli, dəstəklədiyi namizəd statusuna gəldim. Və seçki öncəsi deməli, proseslərdə mən bir dəfə sizin kanala bir neçə dəfə hətta müsahibə vermişəm. Orada mənim deməli, təşviqat dövrümdə
həmin o iki təşkilatın, iki siyasi təşkilatın loqolarını özümün təşviqat materiallarıma, posterlərimə vurduğuma görə 1-2 gün təşviqatımı bundan ləngitdilər və absurd bir iddia irəli sürdülər ki, siz müstəqil namizədsiniz, amma sizin deməli nəyə görə o iki təşkilatın loqosu sizin posterinizdə var. Mən bu insanları başa sala bilmirdim ki, 2 günümü aldı bu mənimki, onu onlar iddia edə bilər. Onlar mənə qarşı bir pretenziya irəli sürə bilər ki, niyə bizim loqomuzu vurmuş sonra. Əgər onlar pretenziya irəli sürmürlərsə, dübarə, bunların siyasi qərarı var, mənim əlimdə sənət var bundan bağlı, həm Müsavat Divanının qərarı, həm Hərəkət Seçki Blokunun qərarı, bütün bunlara baxmayaraq, onlar, deməli, o posterlərin, söhbət onlar deyəndə Dairə Seçki Komissiyasından gedir, yəni qanuna görə poster birinci onlara göstərilməlidir, təşviqat materialı sonra vurula bilər, mən də onlara göstərəndə 2 gün onu ləngitdilər ki, yox olmaz, axırda sizin kanalda, deməli, sizin kanala müsahibə verəndən sonra ATƏT-in uzun müddətli müşahidə missiyasının 95 saylı tərtər dairəsi üzrə mütəxəssislərinə müraciət eləyəndən sonra onlar, deməli, mənim posterlərimi vurmağa icazə verdilər. Sonra təşviqat dövründə müxtəlif başqa əngəllər oldu. Bələdiyyə sədrləri, kənd icra nümayəndələri qanunsuz müdaxilələr eləmək istəyirdilər. Hətta imza yığma prosesindən bu yana, deməli, qanunsuz müdaxilələr olduğu imza yığan şəxslərə deyirdilər ki, icra nümayəndəsi deyirdi ki, bizdən icazə almadan kəndə girə bilməzsiniz. Sanki bu 17-18-ci əsrdir, bunlar da bir kənd xudadır. Kimsə gəlib bu kənddən hansısa vətəndaşdan imzalanda mütləq gedib bunun o eldində desək, bığının altından keçməlidir, yəni onun icazəsini almalıdır. Nəsə, bu prosesi uğurla açdıq, deməli, təşviqat dönəmində də kətlərdə deməli, mən orada yeganə namizəd oldum ki, Dairə Seçki Komissiyasına qrafikimi vermirdim hansı kəndə gedəcəm. Onlar ciddi cəhlə, israrla məndən, bütün namizədlərdən öncədən tələb edirdilər ki, hara gedəsinizsə bizə məlumat verin. Mən də onlara seçki məcəlləsini xatırladırdım ki, bu yalnız kütləvi mitinglər olarsa biz sizə məlumat verməliyik. Sizcə buna səbəb nə idi? Ona səbəb o idi ki, orada təxribatlar törətsinlər. Ona səbəb o idi ki, orada yığışan insanları öncədən tədbir alıb o görüşə gəlməsinə mani olsunlar. Hər hansısa bir provokativ suallar versinlər. Məsəl üçün, imza yığma vaxtı onda da demirdim hara gedəcəyimi, amma bir kəndə gedəcəyimi öncədən bilmişdilər. Orada imza yığma vaxtı, məsəl üçün, mənə bir provokativ sual verdilər ki, belə bir nəfər, hətta yaşda məndən çox böyük olan şəxs ki, sən deputat olsan, özdə belə sənlə müraciət edərək, indi yaşda məndən böyükdür onu anlamaq olar, sən deputat olsan nə dəyişəcək ki, güa, səndən, indi yəni belə çıxdı ki, yəni düşmüsüz ortalığa namizədliyinizi versin, güa sən gəldin, eyniyəsən, mən də onda ona dedim ki, mən deputat olsam, tərtər deputat görəcək və sizin o deputata əliniz çatacaq. Elə mənim o sonradan o öz materiallarımda şuar kimi istifadə elədiyim, o tərtər deputat görəcək şuarı məhz oradan doğdu. Yəni, məqsəd, bax, bu cür deməli, addımlarla bizim görüşlərimizi, deməli, gözdən salmaq, görüşlərimizin gücünü, əzəmətini azaltmaq, görüşlərimizin, deməli, əhali ilə keçən bu görüşlərin produktivliyini azaltmaq məqsəd buydu. Bəs nəyə görə? Əgər belə bir məqsəd yoxdursa, niyə məsələn, yuxarı qapanlı, deməli, kənd bələdiyyəsinin sədri, mən o kənddə görüşə gedirəm, mənim yanımda olan insanlara bir-bir zəng eləyir, niyə orada durmusunuz, oradan dağılışın filan bu cür təlimatlar verir və mən bunu artıq hiss edəndən sonra baxdım, bir zəng gəldi, iki zəng gəldi, insanlar yavaş-yavaş aralaşır. Artıq üçüncü zəngdə mən anladım ki, bu qıraqdan müdaxilədir. Həmən şəxsin əlindən telefonunu onun icazəsi ilə aldım, götürdüm, danışdım və ona orada bir neçə kəlmə xatırlatdım ki, onun anlayacağı dildə təbii ki, xatırlatdım. Bunun videosu da var. Təkcə mənim Facebook səhifəmdən 130 minə yaxın bu videonu insan izləyib, müxtəlif Azad Söz kanalı, Kanal 13 və digər kanallarda hətta bu danışığı, bələdiyyə sədrindən danışığımı deməli yayıblar. Adam utanmazcasına, həyatsızcasına deyir ki mənə, telefonda onun səsi də eşidilir, mənim dostlarım onu qeyd eləmişdilər, çəkmişdilər. Deyir ki, mən nə bilim sən kimsən, bəlkə orada gəlmirsən deyir, təxribat aparmaq, bəlkə sən erməni işləyirsən. Gör, bunlardakı nə qədər dövlət adamlığından bunlar uzaqdırlar. Gör, nə qədər bunlar hələ tutduqları vəzifənin məsuliyyətini dərk etmirlər ki, bir kəndin bələdiyyə sədri, yəni o gözünün içində kimi yalan deyir, o mənim çox gözəl tanıyır.
Tərtərdə məni tanımayan heç bir vəzifəli şəxs yox idi. Tərtərdə məni şəhərdə böyümüşdüm, şəhər daxil hamısı tanıyırdı, ətraf kətlər də tanıyırdı. O tanımayan uzaq kətlərdə hamısı təbliğat müddətində tanıdılar. O gözünün içinə qədər yalan deyirdi, özünü bilmirdi necə sığortalasın. Çünki mən onu belə deyək də, o cinayət üstündə, belə demək mümkünsə tutmuşdum, o konkret onun əməli cinayət idi. Əgər bir dövlət orqanının başçısı, bir ümumiyyətlə inzibati, deməli, şəxslər, inzibati, bu dövlət strukturlarında çalışan şəxslər seçki prosesinə müdaxilə edirsə, bu artıq cinayət əməlidir, cinayət tərkibiyyatı. Fərqi yoxdur, xeyrinə müdafiə. Məsələn, mənim üçün görüş təşkil edəsə də yenə cinayət əməlidir. Mənim görüşümə mani olsa da cinayət əməlidir. Çünki qanun onların bir tərəf olmasını, deməli, imperativ şəkildə əmr edir və bu cür əməllərlə istədilər bizim kampaniyamızı gözdən salsınlar, amma çox şükür, yəni bugün artıq internet resurslarından da görmək olur ki, çox uğurlu, çox belə əhalimiz də sağ olsun, çox məsuldar bir kampaniya apardıq və sonunda da insanlar gəlib bizə səs verir. Seçki gününə baş verdi, hansı qanunsuzluqlarla rastlaşdınız, hansı təzyiqlər oldu? Seçki günü baş verənlərin hamısını mən burada sadalamağa başlasam, siz özünüz çox gözəl bilirsiniz, siz də yəni bildiyimə görə namizəd olmuşsunuz, eyni zamanda aktiv, yəni jurnalist fəaliyyəti ilə məşğulsunuz. Onların hamısını sadalamağa başlasa, 3 gün gələk biz bu studiyadan çıxmayaq. Amma mən qısa olaraq, deməli, bunları belə ümumiləşdirmək istəyirəm. Seçki günü tərtərdə seçki adına bir rəzalət yaşandı. Seçki adına bir, o prosesə mən o üfuniyyət, bir proses deyirəm o prosesə, o, bilmirəm necə bir söz tapım ki, həmi o aldığım tərbiyəyə uyğun olsun, çox qobutlu olmasın, eyni zamanda təsirli də olsun, amma inandırım sizi, onları ehtiva etmək üçün, yəni belə mədəni sözlərlə onları ehtiva eləmək çox çətindir. Seçki günü total saxtakarlıq oldu, seçki günü tərtərdən üst-üstə təsəvvür edin ki, 8 səs almayan bir adama 8684 səs yazdılar. Bu adam hansı ki, Sahib Aliyev Tərtərin 10 il dırnaqarası deputatı olub, 10 ildə üst-üstə 10 dəfə Tərtərə gəlməyib və təsadüfü deyil ki, mən deməli, seçkidən hələ çox öncə o namizədliyini açıqlayanda mən Facebookda bir status yazdım ki, dedim ki, əgər Sahib Aliyev Tərtərə navigasiya aparatını işlətmədən gələ bilsə, mən şəxsən namizədliyimi geri götürəcəm. Bu, ona işarə idi ki, bu adam 10 ildə 10 dəfə Tərtərə gəlməyib, Bakıdan Tərtərə gələndə də navigasiyanın kömək olmadan gələ bilməz. Belə bir adamı 3-cü dəfə bütün kətlərdən qovulan bir adamı. Bax, konkret internetdə olan videoları var, Sarcalı kəndindən qovulur. Sosial şəbəkələrdə var. Bəli, bunu sizin elə kanal vasitəsilə digər media resurslarında da var. Deməli, Cəmilli kəndindən qovulur, Mamırı kəndindən qovulur, Səylabat kəndindən qovulur. Yəni, getdiyi elə bir kənd olmadı ki, oradan bunu insanlar qovmasınlar. İclas təşkil eləmək istəyirlər. Tərtərin mədəniyyət evində. Bunun üçün 2 dənə iclas təşkil elədilər. Hər ikisində də müəllimləri ora yığdılar, dövlət idarə və müəssisələrində iştirak işləyənləri ora yığdılar. Bununla belə o iclas pozuldu və hər ikisində də o zalda o iclas yarımçıq qaldı. Bunun belə deyək də, buna dəstək üçün ora gətirilən o dövlət işçiləri, müəllimlər belə bunun əleyhinə orada çıxışlar elədilər. Orada bunun əleyhinə danışan insanları alqışladılar. Yəni, təsəvvür edin, bu insan o qədər hörmətsiz adam idi ki, tərtərdə, indi də hörmətsizdir ki, bunu üst-üstə mən əminəm ki, könül rızası ilə 8 nəfər ona səs verməz. Bilirsiniz, o bir evə gedirsən, üzr istəyirəm, yəni bir kəlmə bunu belə obrazın şəkildə istəyirəm deyəm, İnsan bir evə qonaq gedəndə, o ev yəsi azacıq da olsa soyuqluq görsədəndə, bir daha o evə insan ayağını basmır. Ora getmək istəmir ki, orada mən hansısa bir isti münasibəti görmədim. İnsanda yanı abır, insanda həya yaxşı şeydir də. Getdiyim bütün kətlərdən qovulasan. Təşkil olunmuş bütün iclasların sabotaj oluna, yəni necə sabotaj, elə özün tərəfindən, yəni əhali tərəfindən hiddətlə qarşılanansan, yenə də israrla, israr edəsən ki, yox elə mən bu Tərtərin deputatı olacağım. Təsəvvür edin, Tərtər Mədəniyyət Evində, indi bax, burada o pozuntularla bağlı indi Mədəniyyət Evindən danışmışkən xatırladım, bütün namizədlərə görüş üçün imkan yaratdılar,
Mənə orada görüşü imkan yaratmadılar. Mən DSK-ya ərizə ilə müraciət edəndə mənə dedilər ki, Tərtər Mədəniyyət evindəki görüşü gələsi icra hakimiyyətinə razılaşdırasınız və icra başçısına müraciət edəsiniz. Siz bu ayrı seçkiliyi nədə görürsünüz? Ayrı seçkilik... Yəni, müsavatın və hərəkət blokunun adının hallanması bu prosesə bir təkan verici ola bilərdimi? O da var, amma ayrı seçkilik həm də mənim orada çox ciddi nüfus sahibi olmağımla bağlı idi. Ayrı seçkilik mənim insanların danışaraq, belə deyək də, səsini alma qabiliyyətinin olması ilə bağlıdır. İnsanları ətrafında cəmləyib seçkiyə gətirmə belə bacarığının olması ilə bağlıdır. Bütün bunları onlar görürdülər. Eyni zamanda, yəni orada həm şəxsi nüfuzla məni dəstəkləyən təşkilatların nüfuzu bir sintez təşkil etmişdi. Eyni zamanda Məhəmməd Əmin Rəsulzadənin, Böyük Rəsulzadənin mirası olan bir partiyanın, Azərbaycana müstəqillik bəxş edən bir siyasi partiyanın, Müsavat Partiyasının məni orada dəstəkləməsi, o dairədən namizəd irəli sürməməsi, eyni zamanda yeni yaradılmış gənc bu fəalların, gənc politologların, siyasətçilərin birləşdiyi, aktivistlərin birləşdiyi hərəkət seçki blokunun o dairədən namizəd irəli sürməməsi, mən oradan dəstəkləməsi də təbii ki, bu hakimiyyət orqanlarında bir qıcıq yaratmışdı. Bu ikisi bir yerdə bir sintez təşkilləmişdi və biz bundan çox məharətlə istifadə elədiyi seçiciləri, deməli, məntəqələrə gətirdik və onların səsini aldıq. Bundan da istifadə edərək, buna görə də Tərtər əhlinə mən çox böyük təşəkkürümü, minnətdarlığımı bildirirəm bu sizin vasitənizdə. Vüqar bəy, həmin gün baş verənlərlə bağlı istər dairə seçki komissiyası olsun, istər MSK-ya müraciət elədinizmi, şikayət bildirdinizmi və onlar sizə nə cavab verdilər? Həmin gün baş verənlərlə bağlı, təkcə mən özüm şəxsən, hələ mən müşahidəçiləri, filan digərləri demirəm, şəxsən mən özüm 10 dənə video material, hansı ki, tutarlı bir faktla, ciddi qanun pozuntuları orada aşkarlanmışdım, onu təqdim eləmişəm. Eyni zamanda digər o, həm mənim, həm də digər namizədlərin, müşahidəçilərin üst-üstə 24 dənə rəsmi tərtib edədikləri aktlar vardı, hansı ki, ciddi qanun pozuntuları ilə bağlıdır. Birlikdə bu video materiallar və tərtib elədiyimiz aktlar üst-üstə Tərtərdə təqribən 20-dən çox məntəqəni əhatə edirdi. Bizdə də 40 məntəqə var, deməli 38 açıq məntəqə var, 3 dənə də qapalı, 41 məntəqə var. Biz o 3 dənə qapalı məntəqəni biz demək olar görmədik, o hərbi hissədə yerləşirdi. Bu da ayrı bir qanun pozuntusu idi ki, mənim və digər namizədlər israr etsək də bizim orada nə müşahidəçilərimizi imkan verdilər, nə özümüzün orada hətta təbliğat üçün əskərlərimizin qarşısında çıxışımıza imkan vermədilər. Bununla bağlı mən MSK-ya da yazdım, şikayət elədim, DSK-ya da heç bir xeyir olmadı. Bizi ora buraxmadılar, ona görə biz oranı artıq unutduq. Biz 38 məntəqə ilə işləyirdik. 38 məntəqənin də təqribən 20 və ondan da biraz artığında ciddi faktlarımız var idi. O faktlar da nədən ibarət idi? Məsəl üçün, gedib biz deməli, gördük ki, məntəqənin sədri, konkret olaraq məntəqə sədri, deməli, torbalara doldurur bülitenləri və deyir ki, mən aparıb dairədə sayacağım. Biz buna başa salmaq istəyirdik ki, ay xanım, öz də müəlliməsiz, məktəb direktorsuz, sizin məcəllədən ümumiyyətlə xəbəriniz var ki, bu saylar burada sayılmalıdır səslər, burada protokollaşmalıdır, möhürlənməlidir, təsdiqlənməlidir, ondan sonra siz bülitenləri apara bilərsiniz. Amma deyirdi, onların öz vəkilləri var da namizədlərin, çağıracaq dairədə gəlib saysınlar. Və bununla bağlı Elçin bəy, video material var və bu video materialda həmən xanım 5 nömrəli məktəbin direktoru, eyni zamanda 4 nömrəli deməli, məntəqənin sədri, o özü etiraf edir ki, mən bu məntəqənin sədriyəm və mən bunu aparıram dairədə saymağa. Yəni, özünün dilindən bu etiraf var. Bu video materialı təqdim elədi. Eyni zamanda bizim evindən üzbəüz 3 nömrəli deməli, məntəqə var, 2 nömrəli məktəb var, onun direktoru həm də 3 nömrəli məntəqənin direktorudur. O adama deməli, o şəxsə biz izah eləyə bilmədik ki, biz mən namizəd kimi seçki sayma prosesində orada olmalıyam, məni qapı çölündə qoydular, orada məsəl üçün qapını bağladılar, içəri buraxmadılar. Yəni, bu cür ciddi qanun pozuntuları və yaxud 31 saylı məntəqə var Qaradağlı məktəbində, oranın sədri biz ona izah eləyə bilmədik ki, qanun, deməli, məcəllə burada video çəkiliş aparmağı qadağan etmir. O, elə bil ki, üstümüzə atılaraq belə kabadayı manieraları ilə bizim əlimizdən, mənim və Səlahiyyətli nümayəndəmin əlindən telefonu almağa cəhd edirdi. Yəni, bu kimi çox ciddi qanun pozuntuları, hansı ki, torbalara yığılıb, maşının bagajına qoyub daşıyırdılar o, deməli, bülitenlər. Bunun hamısı maşının nömrəsinə qədər, maşının markasına qədər, polisin müşahidəti ilə,
Bunun hamısını biz deməli video material şəklində çəkmişdik. Təkcə mən özüm 10-unu çəkmişdim və digər dostların da video materialları var idi. Cavab nə oldu? Cavabları nə oldu MSK-nın? Bu MSK-dan öncə biz DSK-ya müraciət etdik. Çünki prosedura görə DSK-ya müraciət olunmalıdır. DSK bir 2 gün ərzində tələm-tələsik sizcə cavab nə olar? Yazdılar ki, bunların heç bir öz təsdiqini tapmadı. Bir yalançı bir keçirdikləri saxta kim belə də seçkilər kimi bir saxta bir rəy və saxta qərar verdilər ki, ərzə təmin olunmasın. Təbii ki, ondan sonra biz Mərkəzi Seçki Komissiyasına həmən qərardan müraciət elədik. Bu da ayrı bir problemdir, indi gəlir yona. Mərkəzi Seçki Komissiyasına mən iki şikayət vermişəm. Bir, ayın 14-də özdə Tərtərin poçtundan yox, təhlükəsizliyə görə Bərdənin poçtundan göndərmişəm ki, birdən onu orada itirməsinlər. Bərdə poçtundan ayın 14-də deməli, fevralda göndərmişəm Tərtər, 95 sal Tərtər DSK-nın yekun protokolundan şikayət. Bir də ayın 16-sında 95 saylı Tərtər Seçki Dairəsinin mənim şikayətimə verdiyi cavab, qərardan şikayət. Bunların hər ikisini poçtdan göndərmişəm və Tərtərdə də oturub gözləyirəm ki, əlimdə də deməli, qərizlər var. Bunlar hər ikisi xəbərnaməli və sifarişdir. Əlavə buna görə pul ödəmişəm. Mən baxıram, mənə heç bir məlumat gəlmir. Sonra internet üzərindən, yəni heç bir şey, heç kəs demir ki, xəbərnaməli olan da 1-2 gündən sonra çatdırırlar ki, poçtunuz çatdı. Və nəhayət internet üzərindən, Azərpoçtun səhifəsindən araşdıranda baxıram ki, mənim hər iki şikayətim 2-3 gündür gəlib mərkəzi poçtdan bu mübadilə məntəqəsində durub gözləyir, tərpənmədən oradadır. Bunu biləndən sonra 18 deməli, fevralda mən Tərtərdən 330 km məsafəni qət etdim. Birbaşa Mərkəzi Seçki Komissiyasının qarşısına gəldim. Gəldim ki, orada bizim digər dostlar namizədlərin də etiraz aksiyaları var. Həmin o fürsətdən istifadə edib onlara qoşuldum. Oradakı o müstəqil media nümayəndələrinə, sizin kanala və digər deməli müstəqil media nümayəndələrinə müsahibələr verdim və deməli Ümumi şöbə ilə əlaqə yaradıb, əlbəəl həmən o şikayətimi artıq ki, hansı ki, poçtdan vermişdim günlər əvvəl, əlbəəl gətirib onlara həmən gündə sonuncu günüydü. Deməli, vermək istədim. Təsəvvür edirsiniz, mən deputatlığa namizəd, vəsiqəm üstündə olula, axşam saat 6-ya işləmişdən, saat 6 işləmiş ora çatdım, deməli, 2 dəfə cəhd elədim, 2 canlı yayım açdım. Bütün bu cəhdlərdən sonra o soyuqda, sazaqda orada gözlədim. Nəhayət ki, saat 9-un yarısında deməli, MSK-nın ümumi şöbəsinin bir əməkdaşı aşağı düşüb mənim o şikayətimi qəbul etdi. Və bundan sonra bu oyun olub ayın 18-i. 3 gündür də mən o şikayətdə yazmışdım ki, mən xahiş edirəm, birincisi, deməli, nəzərə alasınız ki, mənim sizə araşdırma zamanı təqdim edəcəyim bir sıra əlavə faktlar var. O faktları mən araşdırma zamanı təqdim edəcəm. Buna da qanun və məcəllə yol verir. Və bütün bunları da nəzərə alaraq sonra dübarə xahiş eləmişdim ki, mənim iştirakimi mütləq siz xahiş edirəm, təmin edəsiniz. Və bunu o əməkdaşa da demişdim. O da dedi, heç bir problem yoxdur, mütləq təmin olunacaq. Telefonla da sonra demişdim, onda da dedilər ki, mütləq təmin olunacaq. Və ondan sonra hər gün MSK-ya gedirdim, oradakı həmin aksiyaya dəstək məqsədi ilə namizəd dostlarının aksiyasında mən də bir namizəd olaraq həm də əli nümayiş elətdirib gedirdim. Həm də getmişkən maraqlanırdım ki, mənim şikayətim nə yerdədir, nə vaxt çağırasız filan. Hətta bir yox, iki telefon nömrəmi onlara yazmışdım ki, yəni bura zəng eləyin, mən Bakıdayam, Tərtərdə deyiləm, ora məktubla müraciət eləməyin, vaxt itkisi olmasın, birbaşa zəng eləyin. Bütün bunlara baxmayaraq, dünənə kimi mən gözlədim, gördüm, heç bir xəbər yoxdur. Bugün, indi bura, mən ona görə ləngidim, sizə də zəng gəldim, dedim ki, mən bir yarım saat ləngirəm. Deməli, getdim MSK-ya, ümumi şöbədən əlaqə saxladım və əlaqə saxlayanda mənə nə desələr yaxşıdır. Mənə, deməli, ümumi şöbənin müdürü Elşən Əskərov bildirdi ki, Vüqar müəllim, sizin şikayətinizə dünən baxılıb və sizin şikayətinizin təmin olunmaması haqqında qərar verilib. Və eyni zamanda mən ona bildirdim ki, necə dünən baxılıb, baxın, mən orada iştirakim təmin olunmalıdır. Deyir ki, həmən Elşən müəllim məlumat verdi ki, sizin deməli, şikayətiniz üzrə məruzəçi Mərkəzi Seçki Komissiyasının sədri Qabil Orucov idi. Orada Qabil Orucov durdu, məlumat verdi ki, sizlə əlaqə saxlayıb, sizə məlumat verib, amma siz demişsiniz ki, mən deməli, gələ bilmirəm, mənim şikayətimə mənsiz baxın. Ona görə də qərar qəbul olub. İndi siz təsəvvür edirsiniz, yəni belə bir qurumdan nə gözləmək olar? Seçkiləri saxtalaşdırasan, Azərbaycanı hər yerdə rüsva edəsən, bu cür bərbad seçki adına bir rəzalət, bir üfunət həyata keçirəsən, bu cür bir bərbad proses həyata keçirəsən və sonra da
bizə imkan verməyəsən ki, heç olmasa o formal da olsa bizim şikayətimizin araşdırılmasında iştirak edək. Təsəvvür edin, mən indi orasını da deyim, o adam düşünüb ki, mən tərtərdənəm, düşünüb ki, o durub desə ki, məntiqlik səslənəcək ki, həqiqətən tərtərdən olan namizəd deyir ki, uzaqdır, gələ bilmirəm. Amma o heç olmasa anlamır ki, və ümumiyyətlə müstəqil medianı izləmir ki, mən 3-4 gündür hər gün MSK-nın qarşısındayam, həm özüm canlı yayım açıram, həm müstəqil media Azadlıq Radiosu olsun, Kanal 13 televiziyası olsun, Azad Söz olsun, Meydan TV olsun, digər korrupsiya yoxdur, səhifələr olsun. Da o media qurumu yoxdur ki, mən orada danışmayam, çıxış eləməyəm. Heç olmasa bunu izləyib görmür ki, adam buradadır. Bir yalan uyduranda elə bir yalan demək lazımdır. İndi mən onunla bağlı rəsmi məhkəməyə müraciət eləyəcəm. Tələb eləyəcəm ki, o bildirsin görək həmən o Qabil Orucov mənə poçtla müraciət eləyibsə qəbzini göstərsin, telefonla zəng eləyibsə zəhmət çəksin, çıxarış alsın, mobil operatorlardan görək nə vaxt zəng eləyib. Yox, əgər o canlı yayında da dedim MSK qarşısında, yox, əgər göyərçin vasitəsilə mənə göndəribsə onu, onda artıq o göyərçini tapıb bir şahid kimi gətirsin, görək o göyərçin mənə nə vaxt məlumat çatdırır. Füqar bəy, son addımlarınız nə olacaq? Yəni növbəti addımlarınız nə olacaq? Azərbaycan məhkəməsindən istədiyiniz müsbət cavabı ala bilmədiyiniz təqdirdə hansı addımlar atmaq fikrindəsiniz? Təbii ki, növbəti prosedura görə biz apellyasiya məhkəməsinə şikayət eləyəcəyik. Günün sabahdan biz artıq hüquqşünas dostlarla, vəkillərlə apellyasiya şikayətinin hazırlanması ilə məşğul olacağıq. Və mən bilirəm ki, Azərbaycan məhkəmələrində biz öz istəyimizə çatmayacağıq. Bunlar sadəcə, belə deyək də, o prosedur xatirinə olan əməllər. Əslində, mən çox istərdim ki, Azərbaycanda elə bir məhkəmə sistemi olsun ki, biz ora prosedur xatirinə yox, həqiqətən pozulmuş haqqımızın bərpası üçün müraciət edək. Amma çox təəssüflər olsun ki, reallıq var. Əgər Azərbaycanda azad məhkəmə olsaydı, müstəqil məhkəmə olsaydı, şəxsən mən niyənə kimi bir dəfə Avropa İnsan Haqları Məhkəməsindən deməli orada xeyrimə qərar çıxmazdı, bu hökumət mənə kompensasiya ödəməzdi və iki dənə də şikayətim konkret olaraq hal-hazırda orada araşdırmalı olmazdı. Və ona görə də həm apellyasiya məhkəməsini, həm ali məhkəməni bu prosedurları keçəndən sonra təbii ki, haqqımızı sona qədər müdafiə eləmək üçün Avropa İnsan Haqları Məhkəməsinə müraciət eləyəcəyik və bu da ona görə deyil ki, biz oradan hansısa təzminat almaq istəyirik. Xeyr, sadəcə bu ona görədir ki, biz deməli sona qədər öz haqlı olduğumuzu göstərmək istəyirik və öz seçicilərimizin haqqını bizim əlimizdə olan imkanlar vasitəsilə qoruduğumuzu sübut eləmək istəyirik. Məsələn, təsadüfü deyil ki, biz 3-4 gündür MSK-nın qarşısındakı aksiyalar olsun, şikayətlər olsun, bu müstəqil media qurumlarına müsahibələr olsun, mətbuatla işləmək olsun, bütün bunlar nəyə görədir? Biz o təşviqat dönəmi verdiyimiz o sözün arxasında biz seçicilərimizə demişdik ki, siz gəlin məntəqələrdə bizə səs verin, bu səsi sona qədər qoruyacaq. İndi onlar da görürlər ki, biz öz imkanımız daxilində o səsi qoruyuruq. Bizim ayrı edəcək bir imkanımız yoxdur. Aksiya təşkil edirik, etiraz edirik, şikayət yazırıq, müsahibə veririk. Bizim dahi topumuz yox, topxanamız yox, ordumuz yox. Biz başqa nə eləyə bilərik ki? Bir canımız var, bir səsimiz var, cəsarətimiz var, savadımız var, biliyimiz var. Bununla mübarizə aparırıq və sona qədər də onlar əmin olsunlar ki, tərtər seçicilərinin səsini mən şəxsən namizəd olaraq sona qədər də qoruyacam inşallah. Rəqabə, təşəkkür edirəm, sizə uğurlar arzulayım. Çox sağ olun, mən təşəkkür edirəm belə bir imkanı bizə yaratdığınıza görə. Sizə və sizin timsalınızda bütün müstəqil media orqanlarına mən təşəkkür eləmək istəyirəm və sonda bir kəlmədə tərtər əhalisinə burada müraciət eləmək istəyirəm ki, məyus olmasınlar. Mən bilirəm ki, tərtərdə hal-hazır ki, o dırnaqarası deputata qarşı bir hiddət var. Tərtərdə, deməli, bu seçki saxtakarlığına qarşı bir nifrət var. Tərtər əhalisi onların iradəsinin zorlanmasına qarşı deməli, çox ciddi şəkildə, deməli, hiddət hissi keçirir. Bütün bunları mən bilirəm, amma məyus olmaq lazım deyil. Bu bir prosesdir. Bu prosesi də biz imkanlar çərçivəsində aparmalıyıq. Bugün gücümüz buna çatdı, bunu elədik. Sabah inşallah daha böyük imkanlar, sizin də köməyinizdən daha böyük imkanlar əldə eləyəcəyik və eyni zamanda sizin də müstəqil medianın da köməyinlə daha çox insanlar bu prosesə cəlb olunacaq. İnşallah bundan da uğurlu nəticələr əldə eləyəcəyik. Sağ olun, var olun. Sağ olun. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı 95 saylı Tərtər Seçki İdarəsindən deputatlığa təsdiq olunmuş namizəd Vüqar Əliyev idi. Sağ olun, salamat qalın.